Biz azadlıq səsini göylərə qaldırmışıdıq. Biz azadlıq səsini göylərə qaldırmışıdıq. Canı şahın canına vəlvələ saldırmışıdıq. Yumruqlar göyə qalxırdı, ayaqlar yerə bək, döşüyüb təbl mübarizləri çaldırmışıdıq. Səttarın nərəsi bizlərdə dirilmişdi o gün. Səttarın nərəsi bizlərdə dirilmişdi o gün. Ordunun atlarını bir daha naldırmışıdıq. Qorxu yox bizdə, cəsarətlə azadlıq səsini top tüfəng, tanclar altında ucaldırmışıdıq. Kimə ləbbeyk deyirdik, hələlik bilmirdik. Kimə ləbbeyk deyirdik, hələlik bilmirdik. Amma ki, Şah-ı Dəğanın canını aldırmışıdıq. Qədağa o etmişdi durmağa üçdən çoxunu. Qadağan etmiş idi durmağa üçdən çoxunu, bizsə bu sayları minlərlə uzatdırmışıdıq. Gecəni ordu qaratmışdı bizə, biz də bütün orduya, şahə bu dünyanı daratdırmışıdıq. Diktatorluq qurumun biz çevirib məhv elədik. Diktatorluq qurumunu biz çevirib məhv elədik. İranı az qala lap cənnətə daldırmışıdıq. Amma ki, İngiliz Amerika gəzib taza qulam, yontayıb ortaya qoydu bizə bir saxta imam. Açdılar radiyolar istasyonunu hamma ona, öyrədib etdi misal, İrana 5-6 pəyam. Nə pəyamdır, nə deyim, bir neçə mənasız söz, nə başı var, nə dibi, mən bu sözümdən nə qanam. Deyəşirdi, evə doğru hamı ta dinləyələr, ağanın sözlərini ta tapalar bir aram. Dinlədim, dinlədim çox nə qədər istədim təbir eləyəm. Olmadı heç cürə o sözlərə mənanı tapam. Ta ki tənqid elədim, baş dibi yox sözlərini, ta ki tənqid elədim, baş dibi yox sözlərini, döhtür üstadlar anlar dedilər, sadə adam. O deyənlər özləri heç anlamadı sözlərdən. Zənn edirlərdi ki, onlarda da varmış anlam. Feyli qoy əvvələ hüqqün, sonra söylə məf'ul, failə yoxdur gərək. Məçhulman cümlə devam, nədir bilməm ki siyasət dedi, ancaq ki diyanət. Hələ var məndə ləyaqət, gedirəm, qunda qalam. Yollanırdı gələ İrana, sual verdi ona bir müxbir. Nədir isim bu gedişdən, bizə az söylə kəlam. Necə axmaqca soru, ölsə də gər yüz minlər. Olmamış bir şey elə, yox dedi hissim və səlam. Tehrana çatdığı an səhvini tez duydu imam. Dedi ki, qunda nə var, qoy hələ Tehranda qalam. Sonra da birdən ayıldı, dedi, va, İslama, tac əgər yoxsa da, əlbəttə gərək taxtı quram. Bir də fətvanı verib, bu hamı tühlü qulağa, İslamı hifz eləmək məqsədi əskər yığaram, nə qədər İslamı əldə tutaram, yaxşı olar. Nə qədər İslamı əldə tutaram, yaxşı olar. Kim danışsa dinə xain deyə, lap dət çalaram. Məni qovmuşdur səsəddam o günü Bağdatdan, kimliyim göstərərəm, mən ona cəngi salaram. Əhl-i şiətin əraqi salaram təmtəniyə, qudsə getmək hədəfi bəssəv Bağdad alaram. Çevirib adını qoyaram Səddam Yəzid təkridi, dini hakim eləyib, bəs nizamın pozaram. Yonaram tazə kilid cənnətə ta gənclərin, boynuna bir neçə ayat ilə möhkəm asaram.
20 yıl sürse de cer, ben dayanıp sülh elemem. Ama ahirde yazık, çehdi başa zehirli can. Axtarır bir para cahil, mene aydan ne güzel. Axtarır bir para cahil, mene aydan ne güzel. Çok şükür vardırlar, cer olmasalar mens olaram. Başka cahil de beni Hazreti Mehdi çağırır. Məsləhətdir hələ bu sözlərə, mən də susaram. Şaha tağıt demişəm mən, ona rəhmət yenə də. Qıydı bir çox, rahat olduq, qalanı mən qıraram. Qudu dustaqları yanlarına, o qaçdı buradan. Qoymaram boş qala, əlbət hamısını döldürərəm. Vəhrümünkər eləyib, vəhyi gətirirəm ərəbi, anlamazlar ki ərəb, bunları mən qandıraram. Verərəm Amerikaya başqa böyük şeytan adı, verərəm Amerikaya başqa böyük şeytan adın, xalqı tabi də iç işlərdən uzaqlaşdıraram, bütün əhzabı əzib, məhv eləyib məclisi də, hizb Allah yaradıb, bir də qiyamət quraram. Bağlaram radyoları mallıya anten qoşaram. Bağlaram radyoları mallıya anten qoşaram. Qələm əhli qəzetə dəftəri mən qayçılaram. Özü sağlam qala bəsdir hələlik bir də quran. Nə kitab varsa, kağız varsa cürüb yandıraram. Götürüb ortadan əvvəl o şəriyyət mədarı, Azəri xalqını əlbəttə imamsız qoyaram. İtibar yoxdur ona, təhlükədir təhlükəli. Bir də gəl qovzana Təbriz, daha hardan qaçaram. Nazir etdim hələlik Mehdi Bazırqanı mən. Bu rəiyyətdir danışsa, boğazından basaram. Rəy vermişsə Bəni Səddə 13 milyon o gün, nədir 13? Hələ 40 milyonu da mən danaram. O da cümhur rəisi olsa əgər, mən imamam. İmama uymasa hər kimsə onu uyduraram. Hələ iş bəlkə düşərsə təzə xallar çəkərəm. Qoyaram məsnədə əlayə bir ayatı uzam. Tanrı rəhmanı rəhimdir, mənə əff eylər özü. Tanrı rəhmanı rəhimdir, mənə əff eylər özü. Andasanda mən əgər anlamamış ballayaram. Gücü yılmış biləgə, anlamadı bir kərədə. Etdi sadir hələlik, ben bunu ki maddə tamam. Amma az sonra o bundan da pəşiman oldu. Özdemiş sözlərinin duymasın etmişdi həram. Qoydular məclisə bomba, qırılıb bir neçəsi. Dedi, əladır, bunu Kərbələyə oxşadaram. Bilirəm gərçi beşti ilə ölən yüz neçə var. Mənsə 72 yaranımə dəstan yazaram. Əhli İslamı xüsus, Şii əsna əşəri, Kərbələ matəmidir, nohə deyib ağladaram. Bəsicə pastara hərdən verərəm rütbə məqam. Həm bəsilc olmağı, pastarlığı da arzularam. Qırılır cəhli cimad əhli əgər minlər ilə, düzdü zəhmət olacaq, amma ki, əl qovzayaram. Bizdə var həm də şükürlər, həm oruç, həm də namaz. Tutaram rəng-i riya, təzvir ilə dini, məram. Mən mükərrər deyərəm, vəhdət edin, əlbir olun. Beş demişlərsə namaz, gündə mən 15 qılaram. Hədən işlər qarışanda xalqı azdırmaq üçün şeyxinə siqqətil İslamiləri danlayaram. Olsa da bənzəri müblisə, nəuzi billah. Olsa da bənzəri müblisə, nəuzi billah. Qoca şeytan deməyin. Vallahi İslam'a qulam. Şübhələndim mən özümdə, nədir bu fırtınalar? Rahim Allah umaram, qoymaya duzaqda yanam. Vəhilər gəldi,
hazırlaş gelir Ezrail Bey. Nehriler geldi, hazırlaş gelir Ezrail Bey. Terç kılmam demişim, ben onu da korkudaram. Tümbetim düşmeden evvel hele fırsat var iken, tümbetim düşmeden evvel hele fırsat var iken, yerime layık olan bir dene naip taparam. Tuttusa Seyyid Hüseyin müntezri orta yolu, şükrına çok yerine Seyyid Ali'ni sokaram. Ben büyütmüştüm onu, yaxşı bilirler ulema. Ey reyyet size ne, ben seçirem naib imam. En nihayet sözümüz indi gelip esle çatır. En nihayet sözümüz indi gelip esle çatır. Bir para ehli hurafat da cehalette yatır. İnanırlar ki imamın ruhmuş taksiri. Dövresinden ise dinsizdir ki ortağını katır. Mehdidir, sahip zamanın özüdür ruhullah. Buna şek giydiye her kimse onu Allah atır. Ağanın ruhu vücudu hele de parlaktır. Olmasa vallaha Allah da peygamber de batır. Yükleyip küllü hurafatu revayatı bile taşıdır gerçek yakın gelme o timsalı katır. Çöştü getdi ağa. Çöştü getdi ağa. Tehrette necer varsa sual, bu kez ayatı uzam naib imam dağda çatır. Guslu tehrata zarar gelmesin İslam dağılar. Guslu tehrata zarar gelmesin İslam dağılar. Qala qoy cehlu hurafatta bu qurban quzular. Qistu ədlu bəşəriyyət hüququndan deməsən, gerçi Qur'an'da varılmış belə bir çox yazılar. Bu cemaat bilə bir gün nədir mənası onun? İmama, tullaba, valla qəbirlər qazılar. Çox da əlləşmə bu ayat ilə, girmə Qur'ana. Çox da əlləşmə bu ayat ilə, girmə Qur'ana. Qorxuram ip çıxa əldən, göz qulaqlar açıla. Alim oldur ki çıxa mənbərə, söylər ərəbi. Sərfi nəf, əfəl-ü təf'il, ki heç qanmayalar. Tutma alim özüvi, gər deyəsən qeyri ərəb. Tapar onlar da cəsarət, ələ Qur'an tutalar. Rəsmən elan elə, hər kim oxusa Qur'anı səhv, günahı çoxdur onun, onda qiyamət qopular. Yaxşıdır qorxudasan onları ömründə belə, bir də ayat arayıb heç Qur'anı açmayalar. Yaxşı bir dəsmala bürküb onu sən taxçıya qoy, yolcunun başına tutsun ki, açılsın yollar. Düşsə hərdən düyünə, eyliyə qusli ilə vüzu, istixara eləmək qəstinə açsın soralar. Boşuna qurmamışıq elmiyə feyziyyələri. Törədib malla ki, millət gəlib ondan soralar. Qura məclis bu cəmaətləri bir halə sala, bəndə çəksin bunları öz başına olmayalar. Döndürüb məscidi hər günkü soya ciblərini şəkkə salsın elə ki, heç daha qurtulmayalar. Qadını əqlidə naqis deyib eylər zəifə, elə bir torbaya salsın ki, əbəd çıxmayalar. Tanrı xalq eylədi ta əllərə qulluq eləsin, pərdəyi iffət-i ismətlərini yitmiyorlar. Bir toyuq ağlı da bunlarda yox imiş dedilər. Çatsa gəl məsnədə xatun, daha dünya dağılar. Elmi sənət nə gərəkdir qadına, qorxum odur. Oxuyub öyrənələr, bir daha aldanmayalar. Hacı açmış dükkanın bir neçə dəllalara da, qızların hamısı bir-bir bu bazarda satılar. Atalar vəhyidi versin onu doqquzda ərə, analar öyrədələr ta ərə tabi olalar. Qətli nəsl eyləməyi dinimiz etmişdi həram. Bacarırlar səgərə cüt-cütə oğlan doğalar. Tanrı xalq eylədisə ruzusun əlbət yetirər. Razı gər olmasa arvad,
başına kampaçalar. Olsa oğlun sen onu qoy çıxa məclis başına, qadını qızları mütbaxta gərək saxlayalar. Mal bölürsənsə əgər ver qızıva bir hissə, amma ki səhmidə layiq ikidir oğlanlar. Bir qadın bir kişinin arvadıdır, amma kişi istəsə haqqı var əlbəttə ki dördün də alar. Nə qadın haqqı deyə söz danışırsan Salih, zənn edirsən ki qadın haylağı insan sayılar. Gər zina etsə rəiyyət onu əff eləməyin. Gərək oğladı müsəlman onu bəh daşlayalar. O rəiyyətlər hacı, sən bu əməldən qorxma. Şeyh hacı mallıya əlbəttə ki bir yol tapılar. Oxusa bizcə kitab xarici sülü dindən çəkəcəkdir cəzasın. Dustağa əlbət basılar. Gər tapılsa ona bir Rahim-i Rəhman qazi. Çəkilər dırnaq ütü, həm vurular şallağılar. Etməsə tövbə gəl, gəlməsə axir bu dinə, dərs ola özgəsinə göz qabağınla asılar. Öldülər bir çoxu, heç bilmədilər cürmü nədir. Öldülər bir çoxu, heç bilmədilər cürmü nədir. Yığılıb sonra yenə eylədi şura hacılar. Etiraz eyləməyin siz, belə şeylər çox olar. Günahı olmadan ölmüşsə gər olmadı vətən, nigeran olma ki, məhsumdursa cənnətdə qalar. Bu adamlar qırılırsa hamısı eyb eləməz, quslu təhrata zərər gəlməsin, İslam pozular. Dedilər, sus gülə Salih, səni əbəd tutarıq, səsivi kəsmək üçün lap boğazından sıxarıq. Bizdə çoxdur necə təkdik deyəsən işlədərik. Sənə də müfsidü fil əz deyib ad qoyarıq. Nə qədər fitrə zəkat biz alırıq, şükür olsun. Əgər az gəlsə yarım fətviyə millər dalarıq. Terörist ünvanına kisi açıqdır bilirsən. Terörist ünvanına kisi açıqdır bilirsən, adıva bir neçə mahir terörist əsalarıq. Gəmçilər isti yumurta, həm də ki şok yatağı, çəkərik dırnağılı, buğları bir-bir yolarıq. Göstərər duzaxı ta, sən də cəzavı çəkəsən, ayağa dağ çəkərik, çöşdür və sigar basarıq. Yerə şarlar tökərik ta dizin üstə, yeridib tövbə qılmaz sənə gər, lap başın üstə asarıq. Sanma ki, bitdi bu işgəncə və alətlərimiz. Cismidə sağ yeri qoymaz, hamısını yandırarıq. Yenə əsrar yazarsan, özüvə cor qazanarsan. Kürəyində odulan biz hələ əşar yazarıq. Sənə gəl bir kərə can verdisə Rəhman Allah, biz səni bir kərə yox, min tikiyə parçalarıq. Dedim, ey qatil, eşit. Biz yenə üsyan salarıq. Necə ki, biz şahı saldıq, sizi taxtdan salarıq. Zənn edirsiniz ki, bu xalq qalxmayacaqdır, çox əbəs. Görəcəksiniz necə biz inqilabı qaldırarıq. Tökürsünüz gər qanın azadələrin tustaqda. Bizsə əhd eyləmişik, bir qana min qan alarıq. Axtarırsınız, qırasınız, harada mübariz varsa. Bizsə bu cəbhəyə dolmuş, daha milyon olarıq. Siz cəhalətsiz, rəzalətsiz, zəlalətsiz daha. Biz cəhalət sındıran, ədl axtaran insanlarıq. Diktator, yırtıcılar, lap fanatizmin gözüsüz. Biz də kökdən fanatizmi titrədən tufanlarıq. Kimdir ki kəssin bu xalqın səsini, hansı silah? Zülmə qarşı zalimə qan uqduran üsyanlarıq. Nə ölüm işgəncə zəncir, nə ki topla tank tüfəng qorxudanmaz bizləri, bizlər tökülmüş qanlarıq. Biz şəhadət canını doğduğumuzdan içmişik, Azərik, Türk oğluyuq, zülmət yaran eykanlarıq.
zulme baş eğmezdi Türkler, daima üsyan eder. Koçroğlu babaç evladıyla Settarxanlarıq. Canı kurban eyləriq, istiqlal alsın xalqımız. Kurtuluş uğrunda Azerbaycan'a kurbanlarıq. Sağlı hem haqdır sözün, daim yaşar, ölmez inan. Düşmüşük dilden dile, biz ebedi destanlarıq.